Azerbaycan Respublikası'nda mehter artisti alkışlayan Nigar Hanım'ı. Maşallah. Güzel, hoş geldiniz. Sabahınız hayırlı olsun. Necəsiniz? Arıqlamışsınız elə mi? Yoxsa mənə elə gəlir? Birazcık. Birazcık arıqlamışsınız. Çok qəşəng görünürsünüz, həqiqətən. Teşekkür ederim. Ama ki belə, məsələn, mən saytlarda oxudum, bilmirəm də nə baş verib. Mən sizi üzgün, belə də, nə bilim, nə tər, belə təsəvvür edirdim ki, belə gələcəksiniz. Qadınlar elə anda heç vaxt üzgün olmurlar. Bəli. Amma gələk möhkəm olasan, daxil olasan. Möhkəm olmaq lazımdır. Həm də səhv qadında olmayanda daha belə məğrur olurlar. İndi məsələləri mən də o qədər dəqiq bilmirəm. Amma ki, yazdım. Canım, rəsmən boşandım. Bəli. Amma bilirsiniz, mən sizə bir söz deyim. İndi mən bilmirəm, mən Nigarın şəxsi işində təbii ki qarışmıram, mən bəyəfəndini də tanımıram. Amma bu mənim şəxsi fikrimdir ki, insan ailə quranda, irəlidə onu bir ömür gözləyir, neçə il, düzdür. Yəni, ömrünün axırına qədər sən bu insandan yaşayacaqsan. Əgər gördün ki, əvvəldən, yəni mən sizə görə demirəm, amma ümumiyyətlə deyirəm, gördün ki, bu adamda sən yanlışlığa yol vermişsən, sən bununla yaşaya bilməyəcəksən, çətin olacaq, zülüm olacaq sənə bu illər. Elə bu başdan ayrılsa yaxşıdır. Mən belə başa düşürəm. O hissə əvvəllər var idi ki, ailə qurdun və salam, ömrünün axırına qədər bu ailə sənindir və salam. Amma indi çox qəribə, dünən evlənənlər düyün boşanırlar. Bizə ya bunu əvvəlcədən bir-birlərini pislanırlar. Amma məsələ də çox üzr istəyirəm. Deyir necə evləndinsə elə də ayrılmaq lazımdır. Yəni ki, xoşluğuna. Bəli, xoşluğuna. Amma xoşluğuna olmalıdır. Hər şey xoşluğuna. Hətta sənət adamlarına ailə qurmaq çox çətindir. Çox, çox, çox çətindir. Yəni ki, onlar ümumiyyətlə çox zaman istər aktrisa olsun, istər elə aktyorlar üçün də, kişilər üçün də çox çətindir. Müğənnilər üçün çox çətindir. Onları gələk O ya xanım, ya bəyəfəndi o qədər gözəl başa düşməlidir. Nəvaziş əski giləməyəsə. Başa düşməlidir, onun sənətini başa düşməlidir. Məsələn, mən çox üzülürəm, görürsünüz ki, hansısa çox istedadlı müğənnidir və yaxud da aktrisadır. Evlənəndən sonra onu artıq səhnəyə buraxmır. Məsələn, böyük bir istedadın qarşısını kəsir, məsələn, deyə olmaz. O qədər elə insanları mən görmüşəm. Məsələn, bir toy məclisində bir xanım ifa elədi, iki mahnı oxudu. İnanın, bütün toyu biz məhdəl qaldıq. O qədər istedadlı, həm muğamı muğam. Belə dəhşətli bir şey idi. Məlum oldu ki, bunun həyat yoldaşı, yəni icazə vermir, qohum toyda həyat çıxdı, ikinə oxudu. Yəni qəti icazə vermir bunu. Yəni öz istedadı qurban elədi ailə həyatına. O cür istedadı öldürülür, o düzgün deyil. Axı tanış olanda, bu insanı tanıyanda bu artıq müğənniydi. Sən artıq qəbul eləmişsən bunun sənətini ki, sən ona ürəyi açmışsan. Ancaq o düzgün deyil ki, onun sənətləri. İndi necədir vəziyyət, niyə oldu? Çox qısa sürdü. Sən çox ağıllı qadınsan, məsəl üçün, belə kifayət qədər həyat tərcüməm var. Necə oldu axı, belə çox qısa oldu? Biz çox üzüldük sənə görə. Çox sağ olun diqqətiniz üçün, minnətdaram. Yəni, qısa bir açıqlama oldu, çünki özəl həyat haqqında ümumiyyətlə danışmaq istəmirəm. Müəyyən bir səbəblər oldu, mənə qıcıq yaratdı və mən qısa olaraq yenə də cavabımı İnstagram vasitəsi ilə bildirdim, sosial şəbəkələr paylaşdı. Əslində, mən bu günlərə özəl bir mövzu olacağını bilmirdim. Bilsəydim, təbii ki, qəbul edib gəlməzdim. Çünki bir şey başladı, bitdi və o haqda məhzəl. Sadəcə biz anons veririk. Nigar xanımı görür insanlar. Bizim axıq saytı qaynar xəttində insanlar yazırlar. Canım, özün haraya qədər, necə istəyirsən, oraya qədər de. Yəni, istəyirsən, heç açıqlamı da vermə. Yəni, xoş başladı, hər kəs istəyər ki, xoşbəxt olsun. Ailə quranda heç kim düşünmür ki, bu ailə dağılacaq. Hamı qürurla, fəxirlə, sevinərək, üzü gülərək ailə qurur. Yəni, düşünmürsən, heç ağlım belə almır ki, bir gün bu ailə dağıla bilər. Amma olmayınca da olmur, dağılınca da dağılır. Yəni, bir qadın mübarizə aparırsa ailədə, tək başına mübarizə aparırsa ailənin dağılmamağı üçün və qarşı tərəf üçün heç bir fərqi yoxdursa, ziyanın yarısından qayıtmaq daha yaxşı. Yazmaq söhbəti nə edin, fikrimi tam bildirmədim. Yəni, bizə yazırlar Nigarı görülə anonsda, xahiş eləyirik, səni sevənlər, yaxşı mənada ki, necə oldu,
heç olmasa bir açıklama verirsin. Balaca biz bize informasiya təqdim eləsin, o baxımdan deyirəm. Ama aslında biz oradan buradan eşitsəydik bu mövzuyu. O böyüyəcəkdi. Hər an ağzından bir avaz Instagram səhifəsində mənə bir tamaşaçı kimi doğrudan maraqlı. Maraqlı deməzdim. Bilmək istədiydi, niyə belə oldu? Çünki açıklamalar biraz sərt idi. Aylardır bu. Çox sərt oldu. Aylardır bu mövzunu qapalı saxlayıram. Yəni aylardır artıq bu baş verir. 5-6-cı aydır artıq. Ama ben bunun kapalı olmağını istedim. Ne kadar da kapalı desek, tanınmış insansan, dostun da deyir, dostu var. O dostun da dostu var. Böyle yayılır, yayılır. Çok boyun kaçırdım. Jurnalistler ne kadar zeng vurdu. Dedim, bu dakika onların yeri değil. Yani açıklama vermirdim heç cür. Verilişlerin birinde sadece sual verildi. Ben de sadece kısa olarak təsdiq elədim ki, bəli. Vəssalam. Ya qıskanc idi, ondan oldu yoxsa? Yaxşı ki, inşallah öyle bir şey olaydı. Hə, yox idi. Yox, nə qısqançlıq, nə xəyanət, elə bir şeylər yox idi. Sadəcə çox böyük, yox, çox böyük bir səbəblər var idi və mən yenə deyirəm ki, yox, xəyanət üçün ən böyük səbəb. Mən ilk gündən demişəm ki, xəyanət üçün ailə dağılmaz. Yəni mən bunu bir mənalı olaraq qəbul eləmirəm və qadınlar məni çox qınadılar. Bu günlərdə nə qədər qınasalar belə, yenə də deyirəm, xəyanətə görə ailə dağılmamalıdır. Çünki bəşər belə yaranıbdır. Yəni kişilər belə yaranıb. Özünə hörmət eləyən kişi ailədə qadınına hörmətsizlik eləməz. Yox, əgər sığındığım bir nöqtəm var ailədə. Evlat var, qadının özünün adı var. Mən artıq 2 ilə yaxın o adıma görə çox mübarizə apardım. Çünki ad mənim ağlım almır ki, ailə necə dağıla bilər. Yəni, mən bunu qəbul edə bilmirəm. Bugün nə qədər gülürəmsə, bir o qədər yoxam içdən. Ama ayakta durmağa çalışırım. Çünkü ben buna mecburam. Bunu Allah yazıbsa, yani Allah'ın yazısından hiç kim boyun kaçıra bilmez. Ben bunu yaşamalıyım ve yaşadım. Geçmiş olsun. Yaşanılacak kimi de kabul edirəm. Yani bugünleri özümü məhv etməklə ya. Özümü çox zayıf göstərməklə heç nə düzələn deyil. Əlbəttə. Sən özün bunu Allah belə istədi. Belə oldu. Yani mənə də çox suallar verilir. Əzizlərim, nə xəyanət idi, nə qısqançlıq idi. Yəni o ağılda bir qadın deyiləm ki, ailəmdə hansısa bir qısqançlığa yol verim. Amma nə yaxşı mənim ki, bu ailəm müqəddəsdir. Mənim üçün ailəm müqəddəsdir. Qısqançlığı ağılı qadın yaratmamalıdır ailədə. Çünki birinci ailədir. Sənin üçün birinci sənət idisə ailə qurma. Qurmusansa demək birinci ailə olmalıdır, sonra sənət gəlməlidir. İki seçimdən biri mənim üçün də öndə olan ailə idi. Yenə də mən onun peşəsində çox hörmət elədiyim üçün istəmərəm o nə işindən olsun. Çünki elə bir səbəblərim var əlimdəki. Yəni, heç bir qadına onu arzu eləmirəm. Həqiqətən heç bir qadına mənim yaşadığım o iki ili ümumiyyətlə arzu eləmirəm, Allah heç kimin evladını onları yaşatmasın. Ki mən onlara dözdüm və mən onun peşəsinə, özünə, illərini verdiyi o kariyera ki var, o peşənin ona günahı yoxdur, çünki canlarından, qanlarından keçirlər onlar. Ona hörmət olaraq sadəcə susuram. Allah xoşbəxt eləsin, Allah bundan sonraki qurbanlarına səbir versin. Allah onu xoşbəxt eləsin, səni də xoşbəxt eləsin inşallah. Sən də çox, nətər deyərlər, öz zəhməti ilə, öz istedadı ilə, öz qanacağınla, nətər o səhnəyə gələn insansan. Mən əvvəl gündən tanıyıram Nigar xanımı, çox bəyənmişəm həmişə onun xanım xatımlığını, ondan böyük-kiçik yeri bilməyini. Ondan sonra, nə bilim, həm də ki, istedadı da göz bağındadır, çox istedadlı bir xanımdır. Allah hər kəsin yolunu açıq eləsin. Demək ki, bu da belə alın yazısıymış da, bu da belə olmalıymış.